Başlı beldə qətlə yetirilən 12 nəfərin meyitlərinin qalıqları aşkarlanıb. Bu barədə Baş Prokurorluğun mətbuat xidmətindən məlumat verilib. 1993-cü il aprelin 3-də Ermənistan Silahlı Qüvvələri Başlı Bel kəndinə silahlı hücum edərək kütləvi surətdə kənd sakinlərinə məxsus evləri qarət edib və tamamilə yandırıb. Kəndi tərk edə bilməyən 62 nəfər təxminən 3 kilometr aralıda kəndin ən hündür hissəsində yerləşən Portda adlanan dağ relifli ərazidəki mağaralara sığınıb. 1993-cü il 18 apreldə həmin bu çağlarda faciə baş vermişdi, başlıq faciəsi. 12 nəfər mülki şəxs, 14 nəfər mülki şəxs isə 12 nəfər mülki şəxs öldürülmüş, 14 nəfər mülki şəxs isə əsir götürülmüşdür. Qətlə yetirilənlərdən bir uşaq, biri yeniyetmə, o cümlədən 6-sı qadın olub. Hücum nəticəsində 14 nəfər girov götürülüb. Həmin şəxslər sonradan girovluqdan azad olunsalar da, onlardan 9-u aldıqları mənəvi və psixoloji sarsıntılardan vəfat edib. İstintak materialları ilə həmçinin müəyyən edilib ki, cinayətkar qruplaşmanın üzvlərinin əlindən digər mağaralara qaçaraq gizlənən 36 şəxsdən 7-si də mühasirə şəraitində aldıqları xəsarətlərdən Kəlbəcər rayonunun müxtəlif kəndlərində ölüblər. Sağ qalmış başlı bel kənd sakinləri sonrakı tarixlərdə iki qrupa bölünməklə müxtəlif mağaralarda gizlənib. Həyatları üçün yaranmış təhlükələrə baxmayaraq 1993-cü il mayın 12-sində gecə saatlarında həm yerlilərinin qətlə yetirildiyi mağaraların yanına yaxınlaşıb 12 nəfərin meyitlərini paltarlı vəziyyətdə iki cərgə qəbirlər qazmaqla dəfn etdikdən sonra hadisə yerindən uzaqlaşıblar. Hazırda Hikmət Əzizovun ifadəsinin yerində yoxlanması istintaq hərəkəti kahların qarşısında mərhumların dəfn edildiyi ərazi ilə kahların hər ikisinin vizual müşahidəsi mümkün olan ərazidən ifadənin yerində yoxlanması davam etdirilir. Siz bizə həm mərhumların dəfn olunduğu ərazini, həmsin kahları, həmsin kənd ərazisinin müşahidə olunan hissələrini göstərib ifadənizdə olanları təsərrüm bildirə bilərsiniz. Ben bizim avara çatdan başlayıp bizim başlı belin yukarı hissəsində yerleşen evlerdi. Buradan görsəniz həmin evlər. Bak həmin istiqamətdən qalxıb gəlib məcburən bıçaqlarda sığınmışıq. Burada da həmin qətliyəm başladı. Ondan sonra 12 nəfərin meydin götürüb aşağı hissədə 350 metri kağlardan aşağı hissədə dəfn etmişik. Siz dəfn etdiyiniz şəxsləri hansı qaydada dəfn eləmişdiniz? Belə deyəsə, mən əlimiz heç nə çatmadığına görə məcburən onları paltarlı əlində geyimlə bir yerdə çox da dəyən olmayan qəbirlə qazıb orada dəfn etmişdiniz. 19 aprel 1993-cü ildən sonraki tarixlərdə isə sağ qalan 29 nəfər şəxs 113 gün mühasirə həyatı yaşadıqdan sonra çətin dağ relyefinə malik yollarla Kəlbəcər rayonunun Çaykənd kəndinə, oradan da Tərtər çayını və Qoşqar dağını keçməklə Daşkəsən rayonu istiqamətində meşələrlə irəliyərək 1993-cü ilin iyul ayında Daşkəsən rayonunun Zivlən kəndinə çatmaqla həyatlarını xilas ediblər. 2021-ci il aprelin 24-də məhkəmə qərarına əsasən Kəlbəcərin başlı bel kəndində torpağa basdırılmış 12 nəfərin meyitlərinin qalıqları aşkar olunub. Bundan başqa mülki şəxslərin gizləndiyi mağaralarda aşkar olunmuş müxtəlif məşhəd əşyaları onların öldürülməsini sübut edən giliz və güllələr qablaşdırılaraq rəsmiləşdirilib. Başlı bel kəndinə dron vasitəsilə keçirilmiş baxış zamanı kənd ərazisində işğaldan əvvəl mövcud olmuş bütün yaşayış evlərinin, inzibati binaların, infrastrukturun tamamilə dağıdıldığı aşkarlanıb. Zərər çəkmişlərin şəxsiyyətlərinin müəyyən edilməsi üçün meyit qalıqlarından və dəfn edilmiş şəxslərin yaxın qohumları olduğu iddia olunan ailə üzvlərindən DNT-nin təyini məqsədi ilə nümunələr götürülərək ekspertizalar təyin edilib. Hazırda sağ qalmış şahidlərin müəyyən edilməsi, onların dindirilməsi istiqamətində digər zəruri istintaq və əməliyyat axtarış tədbirləri davam etdirilir.